Saygıdəyər izləyənlər, hər kəsi salamlayıram. Qadın və toplum proqramının ilk bölümündə var olan gerçəklərdən danışacağım. Bildiyiniz kimi, qadın haqlarından danışmaq əlbəttə bir gərəklilikdir. Olduqca qaçınılmaz bir gərəklilik. Ancaq hər zaman göz ardı edilən və görməzdən gəlinən qadın haqlarından danışmaq və bu gərəkliliyi hiss etmək başlı-başına qadın erkək eşitsizliyinin və qadın haqqının günümüzdə belə əzilmişliyinə və görməzdən gəlindiyinə güclü bir nədəndir. Hər toplumun ən önəmli kəsimlərindən sayılan qadınlar təəssüf ki, hər zaman cinsiyyət ayrımına uğrayıb və öz zatı hüquqlarından məhrum olublar. Əlbəttə, bu hüquqsuzluq və ədalətsizlik dünyanın bəlli və qısıtlı bölgələrinə məhdud olmayıb və tarix boyu nərdeysə dünyanın hər bölgəsində görülübdür. Ancaq görünən o ki, bəzi ölkələr bu cinsiyyət ayrımını uzun uğraşlar sonucu və qadınların mübarizələri və mücadilələri sonucu aşa biliblər. Erkək haqqı heç bir zaman söz konusu olmayıb. Bu, olduqca açıq bir məsələdir. Qadın haqqından danışmaq, əlbəttə ki, birinci sırada qadını və onun duyğularını və erkəklərlə olan fiziksel və ruhsal fərqlərini tanımaqla gerçəkləşə bilər. Qadını tanımadan, onun fərqli tərəflərini görmədən haqlarını da tanımaq mümkün olmaz. Fərqli olmaq eşitsizlik nədəni ola bilməz. Onun ruhsal və zihinsəl özəllikləri araşdırılmalı və tanınmalıdır. Bir də bu dərin məsələni araşdırmağın tarixsəl boyutları da var. Qadın erkək eşitsizliyi şübhəsiz insanlıq tarixi qədər qədimlərə uzanan nağıllarda, hekayələrdə, çeşitli şəkillərdə özünü göstərib. Tarixə işarə etmədən bir çox toplumsal sorun kimi qadın eşitsizliyi də çözülüb ortadan qalxmayacaq. Qadının insan olaraq eşit haqlarını tanımaq, quşqusuz toplumların gəlişmiş səviyyələrinin ölçümündə önəmli rol oynamaqdadır. Bir toplumun irəliləməsi və ya geri qalmasının önəmli dərəcədə faktorlarından sayılan qadın haqları təəssüf ki, günümüzə qədər dünyanın bir çox toplumunda görməzdən gəlinir. Bunu unutmamalıyıq ki, hər toplumun çeşitli sahələrdə irəliləməsi doğrudan qadınların o toplumda üstləndikləri rollarla bağlantılıdır. Bu həqiqətləri nəzərə alıb, toplum və qadın proqramında var olan bu dərin və çözülməsi çətin məsələni araşdırmağa gücümüzün yetdiyi qədər çalışacaq. Bu çoxyönlü sosio-kültürəl xəstəliyi ortadan qaldırmağa ən azından özümüzdən başlamalı olacaq. Çünki hamımız birer örnək və ülgü kimi və əlbəttə aktivist kimi çalışmalı olacaq. Qadın və toplum ilişkisi və qadının toplumda tartışılmaz önəmli rolu tarixsəl boyutları ilə araşdırılmalıdır. Çünki sorunun nə olduğunu anlamadan ona çözüm yaratmaq imkansızdır. Qadın və toplum proqramında özəlliklə tarix boyu türk toplumlarında var olan qadın əhəmiyyəti və önəmindən danışıb və milli varlığımıza dayanaraq arayışımızda günümüzə çatıb indiki durumumuzu gözdən keçirəcəyik. Milli varlığımızın bir çoxunu itirdiyimiz kimi qadına və onun haqlarına saygı duymağı da itirdik. Yəni insan olma və insani duyğularımızı da itirdik. O dəyərlərimizi yenidən qazanmaq adına qadın və toplum proqramı dünyada var olan inanclar və kültürlərdə qadına baxışları tarixin dərinliklərinə enərək araşdıracaqdır. Türk uyğarlıqları və imperatorluqlar və indiyə qədər uzanan Türk dövlətçiliyində qadınların rol və əhəmiyyəti gələcək proqramlarımızda danışılacaq. Özəlliklə günümüz İran və Güney Azərbaycan toplumlarında qadın eşitsizliyi üzərinə örnəklərlə araşdırılıb və çözüm yolu aranacaq. Bu problemlərə çözüm yolu tapmaqda bir olmalıyıq. İlk proqramımız burada sona çatdı. Görüşmək arzusuyla.